Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Qənimə Paşayevasız dünyamızda düşünmək çətinləşsə də, onun sübut etdiyi həqiqətləri bir məcraya toplamağa cəhd etdim. Özünü cəmiyyətə, insanlara, xalqa, vətənə, dünyaya qurban deyən Qənimə xanım qısa ömrü ilə sübut etdi ki, İnsan 48 il yaşamaqla da tarix yazıb, tarixə yazıla bilərmiş, 48 illik ömürdə 480 illik əməlləri görmək mümkün imiş, tomrislər, nişabələr, məhsədlər əfsanə deyilmiş, insan ən dəyərli təbii sərvət imiş, insan həyatının dəyərini müəyyənləşdirən meyarlar. Var imiş, cəmiyyət hər kəsə düzgün və dəqiq qiymət verilmiş, vaxtı düz böləndə vaxt çatışmazlığı olmurmuş. Səmimiyyət və həssaslıq cəmiyyət tərəfindən qiymətləndirilirmiş, el üçün ağlayan göz kör olunurmuş, vətənpərvərliyi əməldə də etmək mümkündür. İxtisasın olmayan peşənin də ən yüksək zirvəsini fəth etmək olurmuş. Ömrün dəyərini insan əməlləri ilə müəyyənləşdirilmiş, gənc və çəlimsiz bir qız deputat etalonu ola bilərmiş, ucqar bir kənddə dünyaya gəlib fəxri xiyabanda dəfn.